Bir de Devlet Neft Şirketinde birinci vice prezident vazifesini apararak bizim Azerbaycan'ın neft siyasetini, Azerbaycan devletinin yeni siyasetini hayata geçirmesinin faal iştirakçısıdır. Yani onun halledici figürlerinden biridir. 94. ilin yay aylarında əsrin kontraktının hazırlanması üçün son danışıqlar prosesində iştirak eləmişik. Və Amerikanın Houston şəhərində bir aydan çox qalmışdıq. Danışıqlar çox gərgin keçirdi, bir çox problemlər var idi. Hər iki tərəf istəyirdi özü üçün ən məqbul şərtləri əldə etsin. Və nəticə itibarilə biz hesab edirəm ki, çox məqbul kompromisə gələrək Azərbaycan üçün ən gözəl şərtləri əldə etdi. Və o şərtlər bax, bugünkü pay bölgüsündə öz əksini tapır. Bugün mənfəət neftin 75-80% Azərbaycana çatır. Baxmayaraq ki, Azərbaycan yatağın işlənməsinə vəsait qoymur. O vaxt biz müqavilə şərtlərinə belə bir maddə saldıq ki, vaxt keçdikcə işləyən insanların 90% ən azı Azərbaycan vətəndaşları olmalıdır. Buna da nail olduq. Bu da kadr hazırlığı deməkdir. Bugün yaxşı təlim keçmiş kadrlar müxtəlif ölkələrdə işləyirlər, bizdə işləyirlər. Ona görə unudulmaz Houston mərhələsi əlbəttə ki, çox önəmli idi. Çünki biz qayıdandan sonra bir ay keçməmiş kontrakt imzalandı və beləliklə inkişafımızın yeni səhifəsi açıldı.